كربلائي واستمع لدائي أبعي كربلائي واستمع لدائي للموت وافتخر خادم يسموني للموت كربلاء شايلها بعيوني. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، بارئ الخلائق أجمعين، باعث الأنبياء والمرسلين، الصلاة والسلام على رسول الله الأمين وعلى أهل بيته الأطيبين، واللعن الدائم على أعدائه أجمعين من الآن إلى يوم الدين. أما بعد، قال الحكيم في كتابه الكريم، أعوذ بالله من الشيطان الرجيم، قل إن كان آباؤكم وأبناؤكم وإخوانكم وأزواجكم وعشيرتكم وأموال اقترفتموها وتجارة تخشون كسادها ومساكن ترضونها أحب إليكم من الله ورسوله وجهاد في سبيله فتربصوا حتى يأتي الله بأمره والله لا يهدي القوم الفاسقين. صدق الله العلي العظيم. هر يرده يا حسين دمشم يا حسين سنة، هر يرده يا حسين دمشم يا حسين سنة، İndi yaman günündü əlimdən yapış ağa. Bu qəb içrə qəribəm, adamsızam. Lütf eylə özüm bu işə bir qarış ağa. Qorxum budi qəbridə çırıxdılar məni. Qorxum budi qəbridə çırıxdılar məni. Lütf eylə bu işə özüm bir qarış ağa. Bir ömr mən sən əvəzində danışmışam, bir yolda sən mənim əvəzində danış ağa. Allah rəhmət eləsin Qumri Dərbəndi, Əhl-i Beyt şairlərindəndi. Onun qəbrinin üstündə ağalardan biri bunu töhfə gətirdi Azərbaycana. Buyurdular ki, Qumri Dərbəndinin qəbrinin ziyarətinə Dərbənddə getdik. Gördük qəbrinin üstündə bu sözlər yazılıb. Və buyurdu ki, hər kəs öz kəfəninə yazsın bu sözü. Hər yerdə ya Hüseyn demişəm, ya Hüseyn sənə. İndi yaman günündü əlimdən yapış ağa. Hər yerdə İmam Hüseyn'dən deyirlər, Qumri. Bu qəbr içdə tənhayəm, adamsızam, burada nə qohum tapılır, nə tanış ağa. Qorxum budur qəbridə çırıxdıralar məni, lütf eylə bu işə özüm bir qarış ağa. Bir ömr mən sənin əvəzində danışmışam, bir yolda sən mənim əvəzində danış ağa. Allah o günü bizə nəsib eləsin inşallah. İmam Hüseyn əleyhissalam bu məclisə Allaha xatir gəlsək, bu məclisdəkilərə sahib çıxa inşallah və bizə o nəkir münkir sualında ağa bizim əvəzimizdə danışar, İmam Hüseynin ruhunə, anası Zəhranın ruhunə Allah bəyənən bir salavat xətm edir. Allahumma salli ala Muhammed va ali Muhammed. Kərbəlanın söhbətlərinə varid olmamış, ayə oxumuşam, o ayənin izahına varmamış, sizə söz vermişəm ki, dünən oxudum, bu gündə imamətin bəşərdə insan üçün əhəmiyyətindən bir dənə rivayət oxuyacam. Biharül Ənvardan, Allah rəhmət eləsin, Əllamə Məclisi 27-ci cil 179-cu səhifə. Eyni hədis və s. şiyədə cild 1, səhifə 123-də. Eyni hədis, 3 dənə kitabdan bunu götürüb sizə deyirəm. Şeyx Sədiqun Səbabül Əmalından səhifə 210-da.
bu hadis 3 kitabdan götürmüşəm eyni hədisi. 3 dənə mənbə deyirəm ki, yəni Bihar-ül-Əmal var, Səvab-ül Əmal, bir də Vəsail işləyək ki, bizim mötəbər kitablarımızdan. Buyurur, Müyəssər adında bir şiə, adı Müyəssərdir abinin, İmam-ı Sadiq əleyhissalamın huzuruna deyir, gəldim, ərz elədim, sənə qurban olum, ağa, mənim bir qonşum var, gecələri oyaq qalır, sübhə qədər namaz qılır. Bəzən görürsən, onun gecə Quran oxumağının sədasından mən yuxudan oyanıram. Gecəni səhərə qədər Quran oxuyur və gecə namazı qılır. Zar zar ağlayır, dua, münacat edir səhərə qədər. Və xoş əxlaqlıdır. Onun barəsində sizdən soruşum. Bütün günahlardan pəhriz edir, çəkinir. Mənim belə bir qonşum var. Pakdir. İmam-ı Sadiq ağa soruşdu. De görüm, o da sizin kimi imaməti və əhl-i beyti qəbul edirmi? Bu qədər gözəlliklər sayandan sonra ağa buyurur, de görüm, imaməti qəbul edirmi o qonşum? Bəli, dedim ağa, dəqiq bilmirəm. Allah yaxşısını bilir. Deyir, qayıtdım öz şəhərimizə, növbəti ilə həccə getdim və Məkkədə ağa İmam Sadiq əleyhissalamla rastlaşdım. Ağaya eyni sualı yenə verdim. Dedim, ağa, belə bir əməlli bir qonşum var. Deyin görüm, onun aqibəti nə olar? Ağa məndən soruşdu. De görüm, sizin kimi imamətə və əhl-i beytə məhəbbəti varmı? Deyir, amma mən bu dəfə öyrənmişdim ki, onun imamətə əqidəsi yoxdur, imaməti qəbul eləmir, imam buyurdu. Bəli, dedim ağa, imaməti qəbul eləmir. Ağa buyurdu, İmam-ı Sadiq ağa buyurdu, hədəsin mənbəsində demişim. Ağa buyurdu, müyəssər, dünyada ən şərəfli yer haradır. Dedim, Allah onun Peyğəmbəri və Peyğəmbərin əhl-i beyti bilir. Ağa buyurdu, dünyanın ən şərafətli yeri rüknlə məqamın arasıdır. Məqam İbrahimin Həcər-Əsvədin arası. Həccə gedəndə görüb Allah getməyənlərə nəsib eləsin. Məqam İbrahimlə Həcər-Əsvəd olan yer, onun içərisində adətlər bizə deyilir Məqam İbrahimdə təvaf namazını qılın. Dünyanın ən şərafətli yeri ağa buyurur oradır. Sonra dünyanın ən şərafətli yeri, özdə buyurur, ağa buyurur ki, o behiş gülüstanlarından, behiş bahçalarından bir bahça duyur. Allah nəsib eləsin. Məqam İbrahimlə Qaradaşın arası. Ora behiş bahçalarından bir bahçadır. Həzər buyurur və Peyğəmbərin qəbri ilə mənbərinin arası dünyanın növbəti bir şərafətli yeridir. O, cənnətin gülşənlərindən, bağlarından bir bağ. Həm ora, həm bura. İki dənə məqam. Allaha and olsun, imam and içir. Bir şəxs uzun ömr eləyər. Minir həmin məqam İbrahimlə rüknün, yəni Həcər-Əsvədin arasında namaz qılar. Peyğəmbərin qəbri ilə mənbərinin arasında ibadətlə məşğul olar. Və o dediyim yerlərdə günahsız məzlum ölə. Bəli, həmin yerdə onun yatağı olar, o Kəbədə Məqam İbrahim ilə və Qaradaşın arasında yatağı olar. Onun günahsız yerə, yatdığı yerdə başın qoyun başı kimi kəsərək. Və o halda, o məzlum halda Allaha qovuşar. Amma bizim Əhl-i Beytin imamətinə əqidəsi olmayan ləkane hədisin axırın ərəbisini oxuyuram, əvvəlinin tərcüməsini dedim. Ləkane həqiqən ələlləhi əzzə və cəl ən yüqibbəhu ələ mən xirəyhi fi nari cəhənnə. Allahın öhdəsinə yaraşır Allaha, layiqdir Allaha, onun üzü üstə cəhənnəmə atsın.
o kadar emelin sahibi olar. Ama bir dene biz ehl-i beyte muhabbeti olmasa, Allah'a layıkdı ki onu üzü üste cehenneme alsın. Bu hadisin tersliği nefz-i gâlede, kelimat-ı kisarda, Emirül Müminin aleyhisselama geldiler dediler, dünen danışmıştım Nehrevan'da neler olmuştu. Nehrevan şeyhlerinden, Ali aleyhisselama ağırlanlardan biri, geldiler haber verdiler, Allah, Haruriye ehlinden biri yetehaccadu ve yakra. Geceni sehere kadar gece namazı kılır ve Kur'an okuyor. Hazret gelin bakın Nehzul Ağa'nın kelimat-ı risalındadır. Buyurur ki nevmun ala yeginin hayrun min salatin fi şekkin. Yakin halında yatmak şek halında gece namazı kılmaktan yakşıdır. İmamı tanıyasan kimdir? Sen kimin dalıyla gedirsen? Allah'ın hakkı olan hüccetini tanıyıp Ya Ali deyip başı yatıp yatasan şek halında Muaviye'di göresen düz, Ali'di göresen düz, Yazid'di düz, Hüseyin'di düz. Bu cür şekle geceni sübha kadar oyak kalasan, Kur'an okuyup namaz kılasan bunun faydası yok değil. Ama imamı tanıyıp yatmalın senin ibadettir. Allah bizi hakkı tanıyanlardan eylesin inşallah. İnşallah biz gelmişiz, hakkın çırağının başına yıkışmışız. Peygamberden hadisti, sahih müstened hadisti, İmam-ı Sadık Ağa buyurur. Peygamber buyurdu, İnnel Hüseyin'e misbahul hüda ve sefinetun neca. Hakikaten Hüseyin hidayet çırağı ve necat gemisidir. Ama bir ağımla düşünün, Peygamber balada söz demir. Çırağ ne içindir? Çırağın bir neçə xüsusiyyəti var. Çırağ ne kadar balada olsa, karanlıklar ne boyda olsa, balada çırağ büyük karanlıkları ve zulmeti sökür. Elve bir balada çırağ götür el fanarı, düş karanlıkta küçüğe gecer. Ne boyda zulmet olsa o balada fanarın ışığı çırağı sökecek o zulmeti. İmam Hüseyin çırağı neyinki öz zamanında beşer ne kadar var? Hüseyin'in adı var, Hüseyin'in yolu var, uşaklar Hüseyin sendir, kadınlar Hüseyin sendir, kocalar Hüseyin'dir, melaike Hüseyin'dir. İmam Hüseyin'in çırağı, İmam Hüseyin özü hidayet çırağıdır. Yezid adlı zulmetleri sökecek beşer. Karanlıkları sökecek elhamdülillah verginle. O gün dedim, Hindistan'ın inkılapçısı Mahatma Gandhi yazır tarihinde. Değil ben bütün inkılapçıların, bütün biyamçıların yollarını okudum. Ama Hindistan'dan İngilizleri kovup çıkarda bilmedi. Onda bizim inkılapımız galebe çaldı. Kerbela kahramanı İmam Hüseyin'in kettini okudum, mütalih edip ondan gittim. Hindistan azadlığına kovuştu. Hidayet çırağı. Çırağ, bakın. İnsan çırağa ne kadar yakınlaşsa o kadar hakikati görür. Ben bir kitabdı kırda yazılı, o çırağa bakın, kenarda otursam o kırda yazıları görürüm ama zayıf görürüm. Götürüp kitabı o çırağa ne kadar yakın gitsem o kadar hakikatleri görürüm. İmam Hüseyin'e ne kadar yakın gitsen o kadar hakikatler açılacak sensin. O kadar hakikatler açılacak. İndi çırağdan uzağa gedirəm, istəyirəm həqiqət görəm. Kitabı götürmüşəm, gedirəm bu çırağın altından həyətə. Nə qədər uzaqlaşsam qaranlığa gedəcəm. İmam Hüseyindən nə qədər uzaqlaşsa bəşər, qaranlığa gedəcəm. İmam Hüseyindən əksinə gedən yol, Peyğəmbər ona görə deyil çırağdır. İmam Hüseyindən uzaqlaşan yol, Yezidə tərəf gedən yol, zülmət yoludur ki, necə ki Muaviyyə, Ali Üməyyə tabi olanlar kör olublar, cəhalət zülmətində olublar. Sabah inşallah Allah ömür versə, imamların küfrlə yox, cəhalətlə mübarizəsini ərz edirəm sizə. İmamətin cəbhəsində Hristiyan yoxdur, Yahudi yoxdur, Peyğəmbərdən fərqli olar. İmamət 12 imam, bilirsiniz kimlərlə vuruşub, cahil müsəlmanlarla, olmasın məndə cəhalət
zülmətində boğulam, gələn İmam Hüseynin məclisinə, özüm cahil, İmam Hüseyn mən cahil ilə düşmənçilik eləyər. Gələn bu çırağın yaxınına inşallah cəhalət zülmətindən uzaq olam. Bəli, nə qədər indi bir faydasında deyim çıraq haqqında o qədər danışaram, yəni İmam Hüseyn çırağı. Çırağdan kimlər fayda aparmır? Bax, indi burada elhamdülillah hamımız fayda aparır. Çırağdan kimlər fayda aparmır? Üzr istəyirəm, əgər gözdən kör olmaq ayıb deyil, o Allahın illətidir. Amma istəyirəm bir misalı deyəm, əsas qəlbin gözü kör olmaq ayıbdir. Çox pi gözləri açıq olanlar var, qəlb gözləri kördür. Çox pi gözləri bağlı olanlar var, qəlb gözləri açıqdır. Allah qəlbimizin gözünü açıq eləsin. Əzlərim, indi birinin gözləri örtülüdür, bağlıdır, məyubdir, kördür. Nə qədər burada 100 minli bir lampası ona xeyri varmı? Əsla. İmam Hüseyin elə bir hidayət çırağı deyil. Qəlb və mənəvi gözləri kör olanlar İmam Hüseyindən fayda apara bilməz. İmam Hüseyin bəsirət və qəlb gözləri açıq olanlar üçündür. Onları hidayət eləyər. Kör nə bilir İmam Hüseyin deyil, İmam Hüseyin bir ölüdür. Niyə görə qəbri ziyarət edirsiniz? Buna da dəlilimiz var Qur'anla. Niyə görə İmam Hüseyini ziyarət edirsiniz? Bəli. Sən körsən, mən neyim? Bəli, daha saymıram, çünki nicat gəmisidir, bu da qalsın növbəti günlərə. Mən bir ayə okumuşam. İstəyirəm, mən bəri qısa eləyəm, gəlir sözsüz, əl-kəlamu, yəcrül-kəlam. Sizin bu məhəbbətli baxışlarınızı görürəm, bu yandan da kimdən danışıram? Bir şəxsdən danışıram ki, aləm peyğəmbəri İmam Hüseynə. Onun adı bərəkətli, dilə gələndə söz özü özündən gəlir. Ehtiyac duyulmur, evdə mütaliə eləmişəm, bugün mövzu danışacağım. Valla və birlə qatlamışam, qoymuşam kənara. O eşk elə gəlir, onlara ehtiyac olmur. İmam Hüseyn əleyhissalam bir qəlbdə ola, zülmətlər nura dönür əlhamdələrini. Quran-ı Kerimdən Tövbə Suresinin 24-cü ayəsini əzələmişəm. Sizin məhəbbətli salavatınızdan sonra ayəni okuyacağım inşallah. Allahumma salli ala Muhammed ve ali Muhammed. Ayəni bayaq okumuşam, tərcüməsini okuyuram. Ya Peygamber, de. Əgər atalarız, oğullarız, qardaşlarız, xanımlarız. Bunlar kimdir? İnsan həyatının əsasını təşkil edənlərdir. Bir də deyirəm, ata, oğul, qardaş, öz xanımı. Bunlar insan həyatının özəli təşkil edənlərdir. Qohumlarız, topladığınız mallar, kasadlaşmasından qorxduğunuz ticarət. Bu da cəmiyyətin maddi cəhətdən möhkəmlənməsinin əsasını təşkil edən şeylərdir. Razı olduğunuz yaşayış yerləri sizin üçün Allahdan, onun peyğəmbərindən, onun yolunda cihad eləməkdən daha sevimlidirsə, onda Allahın öz əmrini, sizə əzab etmək əmrini verməsini gözləyin. Allah itaətsizlərin dəstəsini hidayət etməz. Əzlərim, ata, oğul, iki, qardaş, üç, xanımlar, dörd, bəli, qohumlar, beş, topladığınız mallar, altı, kasadlaşmasından qorxduğunuz ticarət, yeddi, bir də yaşayış məskənləri. 8 dənə şey ayənin bir tərəfində sayır Allah Taala, 3 dənə şey bir tərəfdə. Diqqət edin. Allah, Peyğəmbər və Allah yolunda çıxar. Allah buyurur, bu 8 dənəni çox istəyirsiniz ya bu 3 dənəni? Əgər bu 8 dənəni o 3 dənədən çox istəyirsiniz, Allah bəla göndərəcək. Əzab göndərəcək. Tövbə surəsinin 24-cü ayəsi Kərbəlada İmam Hüseyn tutub o ayəni cana gətirir. Quranı göyərdiyi kimi bu ayəni cana gəlir. İndi deyəcək. Bu ayənin şəhərin huzurunda Allah rəhmət eləsin, Şeyh Təbəsi Məcməl Bəyanda yazır, buyurur ki, Peyğəmbər ki, Məkkəni fəth elədi, Allahın əmri ilə müşriklərin Məkkəyə gəlməsini qadağan elədi. Gəlirlər Kəbənin ətrafında pazar açırlar, necə bu günlər Yahudi və Vəhhabi Kəbənin ətrafını otel tikir, boğur İslamın Kəbəsi. Buyurur, Kəbənin ətrafında gəlib bazar açırdılar.
Allah əmr elədi ki, olmaz. Ayə gəldi. Peyğəmbərimiz də buyurdu ki, bugündən müşriklərin Məkkəyə daxil olması, Kəbənin ətrafına gəlməsi ticarət üçün olmaz. Gəldilər o dünya pərəst insanlar. Dedilər, ya Peyğəmbər, sən bizim çörəyimizi kəsirsin. Bunlar gəlməsə bizim alverimiz olmasa biz baxdıq. Biz baxdıq, ana bətnində ruzi verən Allaha şükürlər olsun. Biri sual verir, bir şəri məsələ deyilir. Deyirlər, filan yerdə mən işləyirəm, ağa, saqqalımı qırxmasam məni işdən çıxardalım. Müştəyiddən soruşurlar, Şeyh Məşir Nəzəfə qədədir, işdən çıxama saqqalı qırxma. Ağa, bər ruzi, deyir, ana bətnində sənə ruzi verən Allaha, şəkkün var. Sən kimsən ruzi qadınasan, ruzi vasitəsi Allahdır. Allah müəyyən vasitələrdən ruzi verir sənə. Çəkişir, baxın, Kərbəlada neçə dənə imtihanlar var, ərz edəcəm. Dünya və ahirət çəkişib Kərbəlada. Kimisi dünyanı tutub, kimisi ahirət. Bəli. İndi burada 8 dənə ilə bu 3 dənə çəkişir. Hansı çox istəyirsiniz? Peyğəmbər buyurur ki, dedilər, ya Peyğəmbər, biz çörəkdən olasıyıq, ruzudan olasıyıq. Sən bunları qadarlasan, Allah bu ayəni göndərir. Deyir, ya Peyğəmbər, de olaraq, atanızı birinci, atanızı Allahdan çox istəsiniz, Allah qala göndərir. İndi gələk Kərbəlaya, ayəni tutaşdıraq Kərbəlaya. İmam Hüseyin atası gəlir. İmam Hüseyin əleyhissalamın atası ibadət mihrabında, saqqalı başının qanı ilə bulaşmış bir kişi, rənglənmiş bir kişi, ibadət mihrabının şəhididir. Atası Allah qurbanı. Atadan keçdi. İmam Hüseyin atası Allah qurbanı. Oğullar. İmam Hüseyin əleyhissalam deyir, ayə deyir, oğullarınızı Allahdan çox istəsiniz, Allahdan, Peyğəmbərdən və Allah yolunda cihaddan. Onda Allah əzab göndərir. Lazım gəlib İmam Hüseyin əleyhissalam üç oğlunu götürüb, gəlib Kərbəlaya. Özü necə oldu? Qucağındakı körpəsi. Ola bilərdi onu qoyardı Mədinədə. Onu gətirməzdi meydan Kərbəlaya. Amma körpə oğlunu dərsiz gəlib. Oğullarınızı Allahdan, Peyğəmbərdən və Allah yolunda cihaddan çox istəyirsiniz, bəladır. Ağa çox istəməyib, Allahı və Peyğəmbəri və cihadı bunlardan çox istəyib. Oğlanların gətirib, özə İmam Hüseyin ağanın bir sözündə deyim, ağanın oğlanlarına deyə Əli Əkbər, Əli Əvsər, Əli Əsər. Böyük Əli, Ortancıl Əli, Kiçik Əli. Fatimət-i Kubra, Fatimə-i Vusta, Fatimə-i Suğra. Qızların adı Fatimədir. Böyük Fatimə, Ortancıl Fatimə, Kiçik Fatimə. Ağa buyurur, mənim 100 oğlum ola. Yüzünün dadını Əli qoyacam, 100 qızım olan yüzünün dadını Fatimə qoyacam. Bilirsiniz niyə? Çünki Muaviyə zamanında Əli adında uşaqları öldürürdü. İmam Hüseyin Əli xəttin, imamət xəttin canı ilə, qanı ilə qorudu, saxladı. Oğlanları ki, çox istəmədi. Sabah inşallah oğlanlarından söhbət açaram ağam. Qardaşlarız! Qardaşlarınızı Allahdan, Peyğəmbərdən və Allah yolunda cihaddan çox istəsəz, Allah əzab göndərir. İmam Hüseyin əleyhissalamın öz başını izliyə qalxanda, özü ilə bahəm 7 qardaşının başı qalxdı izliyə. Özdə o qardaşa, aləmlərin qardaşlığı və qardaşları qurban Əbəlfəzlin bir kelimə. Əbəlfəz ədə kimi şah qardaşın qolları gələn başını izlə. Qardaşların Allahına qurban verir. Oğulların qurban verdi, qardaşların Allahına qurban verir. Öz xanımlarız, qadınlarız. İmam Hüseyin əleyhissalam xanımını da gətirmişdi Kərbəlaya, bacısını da gətirmişdi. O qadın sistemindən nə imama yaxındı, qızların da, balaca Rüqəyyəsini də gətirmişdi Kərbəlaya. Qoymamışdı qala kənarda. Hər nəyi vardı, gətirmişdi Kərbəlaya. Qohumlarız! İmam Hüseyin qohum əqrəbasın gətirmişdi Kərbəlaya. Birinci əmoğlusu, bacısının əli Həzrəti Müslümü Kufiyə göndərdi, Ərəfə günü şəhid oldu. Qohumludur.
İmam Hüseyin Aleyhisselam'ın özünün balaları, kardeşi balaları, İmam Həsən Ağa'nın oğlu, kardeş oğlusu 13 yaşında Hazreti Qasım'ı getirmişdi. Ayağı üzengiye çatmırdı, kılıncı asmışdı belinden, yerle sürünürdü. Dedi oğul, sen de ölümü hazırsın, ölüm sensin necədir? Dedi əmin, əhlâ minəl əsəl, baldan şiirin deyəm ölüm mənim. Kardeşi balları, Kərbəlada biz iki uşaqlanan, sizə qurban. Xanım Rübeyyə'den biri de, kimden? Hazreti Ali Əsgər Aleyhisselam. Ama tarih yazır Kərbəlada, Kərbəlada 23 tane uşaq ölüb İmam Hüseyin'in. Özünün balaları, kardeşi balları, babası balaları 23 tane uşaq öldürülüb Kərbəlada. Ölmüyor, öldürülür. Qohumlarız, topladığınız mallar. Mallarınızı Allah'tan çok istesiniz, Allah razı olsun. İmam Hüseyin Aleyhisselam'ın Medine'de varı dövləti bilirsiniz ne həddiydi? İmam Hüseyin Ağa Medine'de bir Beytül Əvalı düzeltmişdi. Dostlar evi düzeltmişdi. Medine'ye gelen bütün qərib qonaqlar ağanın evinde kalırdılar. Hatta atlarının ve dəvələrinin yemine kadar ağa verirdi. Uşağın gönderdi Quran müəlliminin yanına. Quran müəllimi bir Fatiha suresi öğretti imamın oğluna. Geldi akşam evi oğluna öğrensin dedi Fatiha suresi. Oxu gördü, düz oxudu. Ged ustadı çağır, qonaqlıq verək. Getdi ustadını çağırdı. Yemək yiyəndən sonra ağa ovucun doldurdu. Qızıl pul töçdü ustadın ətəyinə. 1000 kişi köynəyi çıxan 1000 top parça verdi. Dedi, bağışla ki, sənin xələtin az oldu. Qızılı saydılar, gördülər 750 dənə qızıl verib. Bir dənə Fatiha sonrası öyrətmək. İndi imamın, imam kasıb deyildi Mədinədə. Var dövlətiz, mallarız. Ona görə bu günləri hamı var dövlətin səri imamın ayaqlarının altına. Gedin Ərbəyində Kərbəlaya inşallah. Qoca kişidir, çıxıb xiymənin ipini bağlayır. Bir il, üzr istəyirəm, heyvan bağlayıb kökəlidir. Gətirib bağlayıb xiymənin qapısında. Heç evində onu qoymazlar işləməyə. Kəsib orada qazanları asıb, tutur adamın qolundan yalvarır, nə olar, gəl bir tikə İmam Hüseyin ehsanından yedərəcək. İmam malı dövlətin sərbəsiydi Allah yolunda, Allah bu qəlblərdə bu istiliyi alovlandırmazdı. İndi dünyanın hər yerində İmam Hüseyin Aleyhisselamı sevənlər, buradan kaç bir gözümüz olur, necə ki qəlb gözüylə görürük. Dünyanın her yerinde İmam Hüseyin'in əzadarlarının, məclislərin, insanların görərdi. Bu gedəcək səfər qutarana qədər məclislər İmam Hüseyin adına qurulur. Baxın, Allah bu sərmayəni itirməyir. Kasadlaşmasından qorxduğunuz ticarət, İmam Hüseyin Aleyhisselam'ın da yenə deyirəm, gəlir yerləri vardı, qurban verdi Allah'ına. Tərəqqül xəlqə turram fi həqaqa və əykəmtül əyəli likəy əqaqa وَلَا قَتَّعْتَنِ فِي الْحُبِّ يَرْبَى وَلَا هَنَّ الْقُوَاضِ لَا سَوَاكَ Allah halkımı tərk edə, dedi sənin üçündə. İmam Hüseyin Mədinəni qoydu çıxdı. Gəlir ki, ayə buyurur ki, razı olduğunuz yaşayış yerləri. 8-ci budur. Yaşayış yerini İmam Hüseyin buyurur. Halkı tərk edədim sənin üçündə Allah. اَيْتَمْتُ الْعَيَالِ لِكَيْ اَرَاكَ Balalarımı yetim koydum, seni görem Allah. Eğer ben Hüseyin'i dikçe dikçe doğrasalar da, yine benim kalbimde senin eşkinden başka bir eşk olmaz. İlahi ridem mi tedaik, senin gazova razıyam Allah. İmam Hüseyin Aleyhisselam, burada bu gece bir gökten yazılıyorum, ezlerim. Axı, dedik xanımlarız, birinci ayələr, mübahəl ayələr, bu ayələr biz adətən qadına üstdən aşağı baxırıq cəmiyyətdə. Amma Quran məntiqinə cəmiyyətin bir yarısı kişidirsə, bir yarısı qadındır. Kərbəla, Quran və Kərbəla bizə öyrədir ki, qadın heç də hicabın qorusa, ismətin qorusa, ictimai proseslərdən kənarda qalmamalı. Əgər İmam Hüseyin Aleyhisselamın Kərbəlasına xanım Zeynəb qoşulmasaydı, İmam Hüseyinin Kərbəla qiyamı Kərbəlada qalar. İmam Səccad ağanın böyründə İmam Hüseyinin səsin, Zəhranın balası xanım Zeynəb
Şam'a apardı ve Şam imperiyasının ve Şam şeytanatının sütunların silkeledi hanım Zeynep. Bir kitap var, El-Eskiya kitap. Orada sefaretleri yazırlar orada. İnşallah gelirim ben benim sonuna yakınlaşırım. El-Eskiya kitabında dünyanın sefaretli insanların yazıları. Ustad orada bir sehifə xanım Zeynəbə ayır. Dünyada nadir insanları yıldırır, səxavətlər əl yazırlar. Gətirib oraya xanım Zeynəbin adını salır. Şamdan olan bir rabidən rivayet edir. Xanım Zeynəbin əri Əbdüllah İbni Cafer Təyyarı, əm oğlusu, bu gecə xanım Zeynəbin qapısına gedək, təbəssül edək, qonaq olaq. Çünki Kərbəlanın yollarını axtı Allah Taala, Əhl-i Beyt düşmənləri Suriyanın yollarını bağlayıb xanım Zeynəbə qəbrinə əlimiz çatmır. Allah'a and verirəm bu gecənin ehtiramına, bugün Məhərrəmin ikinci günüdür, üçüncü axşamıdır. Bugünləri İmam Hüseyn və balaları bugün daxil olub Kərbəlaya, Məhərrəmin ikisində, elə bir gündür. Allah bugünüm İmam Hüseyn Əhl-i Beytini məzuliyyətlə and verirəm. Kərbəlanın yollarını açan Allah, Suriyanın yollarını aç və xanım Zeynəbin, xanım Rüqeylənin o bərəkətli ziyarəti bizə nəsib elə inşallah. Amin. Əbdüllah Bəhrəcud, Cəhəri Təyyarın oğlu. Balaca uşaq idi, gəldi Peyğəmbərin yanında idi. Peyğəmbər dedi, oğul Əbdüllah, mənə bir istəkən su ver. Əbdüllah gətirdi, bir istəkən sərin su ver Peyğəmbərə. Peyğəmbər suyu içdi, sonra dedi, buyurdu, oğul Əbdüllah, Allah əlüyün bərəkətini artırsın. Xoş ağırlar. Əbdüllah balaca uşaqdı, evdən pul vermişlər, get dəri al bazardan gətirin, ya ayaqqabı tikəcəklər, yəni. Getdi 18 dirhəmə bir dəri aldı, tutmuşdu uşaqdı, bazardan suyu idi, bir nəfər tutdu qolunu, oğul bu dərini sat mənə. Dedi, nə qədə verərsin, dedi, 50 dirhəm. 18 dirhəmə alıb 5 dəqiqə bundan qabağa. Sonra 50 dedim, bir buyur, aldı 50 dedim. Qayıtlı dərisinin yanına bir dəri aldı. Sürüyü bazardan çıxartmağa gördü, bir nəfər yapışdı. Oğul, bu dərini ver mənə. Nə qədər verirsin? Dedi, 90 dedim. Allah-u Ekber, gördü. Peyğəmbər mənə bir kəlmə dedi, Allah əlinin bərəkətini artırsın. Bu dəri al verində bir şey var. Başladı al verə, Əbdüllah gəlib kişi olana qədər, o qədər var dövləti artdı. İndi o başı bəlalı Yəməndən gəldilər, bir gün Əbdüllahın yanına dedilər, Əbdüllah. İndi görün nələri xanım Zeynəb qoyur gedir ha. Allah yolunda nələri qurban verməliyik. Əbdüllah Yəməndəki xurma bağların qızarıb, xurmalarına sahib çıxıb. Dedi Allah başlar, mənim Yəməndə xurma bağlarım yadımdan çıxmışdı. Gedin onu yoxsullara paylayın. Bari dövlət bu həddə idi. İndi Süleyman Əzrəbuti Şamlı bir kişi rivayət edir. Ağa, Allah cəddin müsibətində bütün seyidlərə səbir versin inşallah. Həzr versin inşallah. Buyurur, Süleyman Əzrəbuti deyildi, mən Şama getməliydim, amma Mədinədən keçib getməliydim. Gəldim Mədinə yaxınlığında dəvəm öldü. Dəvəsiz də Ərəbistan səhrasını keçmək olardı, xeyr keçmək olmaz. Gəldim Mədinədə kimin qapısına getdim, mənə bir dəvə aldım. Dəvə də o vaxtın cipi kim verər indi piyadaya cipi? Verənlər verər, kim verər, bu söz biraz yaxşı olmalı, üzr istəyir. Dəvə lazımdı, heç kim dəvə vermədi. Bir məlil müşkül oturmuşdu, bir ərəblə rastlaşdı. Nədir müşkülün, dedi, dəvə tapa bilmirəm, mən də Şama səhra keçib getməliyəm. Keçə bilmərəm, gedə bilmərəm piyada. Qalmışam qərib yerdə çətinlikdə. Allah bütün qəriblərin, müşküllərin həll etsin. Qərib İmam Hüseyin hörmətini. Amin. Deyir, tutdu mənim qolumdan, gətirdi bir qapı göstərdi. Nə aleykə biha dəyibəy. Ged bu evdən kömək istə, bu qapıdan hələ boş qaydanı olmayıb. Kimin qapısıdır? Dedi bu, Əbdüllah Bəhrəcud, Cəfəri Təyyarın oğlu, Əlinin qardaşı oğlusu. Kəramət mənim, Cəfəri Təyyarın şəhidin oğludur Əbdüllah. Xanım Zeynəbin sahibidir, ged bu qapıdan hələ boş qaydmasın. Deyir, gəldim qapını döydüm, bir kəniz çıxdı qapıya. Salam verdim, salamdan sonra ağa yerdədir, fəinnəhu biz səfər. Səfərdə nə vaxt gələr? Bir aydan sonra.
Allah-u Ekber, əlim əldən üzüldü, qayıtdım, oturdum həyətdə. Oturmuşam həyətdə, qəribliyi də buradan da əlim üzülüb, ağlayıram. Bir də onda gördüm, həmin kəniz qapını açdı, dedi, ağa, buyurun evə, xanım sizi çağırır. Varid oldum evə, gördüm, xanımlar üzü niqablı, üzü örtülü, uca boylu bir xanım dayanıb evin ortasında. Səlam elədim, mənə xoş gəldim elədi, yer göstərdi. Adımı dedim, xanım gördüm, süfrə döşəkdir. Ey qərib, ey Süleyman, əyləş, yol gəlib sən, qərib sən, yemək yiyib. Dedim, xanım, mənim boğazımdan yemək keçməz, mən qəribəm, dəvəm ölüb, mən Şama getməliyəm. İndi qalmışam çarəsiz. Xanım buyurdu, narahat olma, müşkülün həll olar. Dedim, axı, ağa evdə yoxdur. Dedi, ağa evdən gedəndə tamam, mülkünün ixtiyarım verib mənə. Mülkünün ixtiyarı məndədir, narahat olma. Yeməyi ye, sənin müşkülün həll olacaq. Yemək yedim, gördüm, xanım mənim seni yola da azuqa yıldırır. Gəldim, ah, xanım evdən çıxanda qolamın xidmətçisinə dedi, ged Mədinənin kənarında bizim 80 dənə dəvəmiz var. Onun neçəsini istəyir Süleyman, hansını istəyir tut verəcəksin. Ehsan, o ehsanı bacaran Kərbəlada oğlanların da ehsan eləyə bilər də bir cüt balasın Allah və imamının yolunda qurban eləyə bilər. Gel, deyir gəldim bir dənə yaxşı dəvə tutdum, gəldim Şam. Bir dəfə Əli qızı Zeynəbi burada görmüşüm. İndi bir dəfəsin sözünün sonunda deyəcəm, harada görmüşüm deyil, iki dəfə görmüşüm. Xanım Zeynəb səlamunlu əleyha gəldi yeri deyim və xanımın xütbəsini oxuyum. Xanımın bir dəfə Kufədə xütbəsi var, İbliziyat sarayında. Bir dəfə xanımın Şamda xütbəsi var. Qəhrəman-ı Kərbəla, Aqilətül Ərəb, Alimətun qayr müəllimə. Müəllimsiz alimədir xanım Zeynəb səlamunlu əleyha. Buyurur, Zeynəb sözündə mənası atasının ziyneti deyilir. Oturam, danışam xanım Zeynəbin əmir müminindən söhbətləri bu gecə bəs eləməz. Həzrət Zeynəb haqqında Süleyman deyir, bir dəfə də gördüm Şamda səs düşdü, dedi. Qurt taud təriqin karivanın gətirirlər. Oğruların karivanı, yol kəsənlərin, quldurların karivanı gəlir. Deyir, mən hamı çıxdı tamaşıya, mən də gördüm bir karivan gəlir, aman aman. Amma heç oğruların karivanına, quldur karivanına oxşamır. Hamısı xanımlardır, içərisində bir dənə kişi var. Ayaqlarından zəncirlə bağlayıblar üryan dəvənin üstünü. Yaxınlaşdım bunlara ki, görüm kimdir bunlar yol kəsəndilər. Gördüm içərilərində bir uca boylu xanım mənə tanış gəldi. Yanından keçəndə dedim, səlamun əleykum. Deyir, xanım bir balaca başını döndərdi. Dedi, ey ərəb, sən kimsən bizə salam verdin, heç yol boyu bizə salam verən olmamışdı. Kim çıxmışdı bizim tamaşamıza, daş atmışdı, nalayiq söz demişdi. Sən kimsən bizə salam verdin? Allahumma salli ala Muhammad və ali Muhammad. Deyir, səsindən tanıdım bu Əli qızı Zeynəb. Dedim, xanım, sən məni tanımadın, Süleyman Əzrabutiyə məni ölümdən qurtarıbsan. Deyir, tanıdım Süleyman, bir zaman vardı, özümüz əl tutardır, indi əlimiz əldən üzülür. Dedim, xanım, sənin hanı izlədir, hanı sənin Hüseyin, hanıya bəhvəzdir, hanıya əliyəkbədin, sən əsir olubsan. Dedi Süleyman, hamısın zəmanı əlimdən alır. Dedim, xanım, onda mən sizin qonağımdım, indi siz mənim şəhərimdəsiniz, nə istəyirsən ki, sizin xidmətinizdə olun. Dedi Süleyman, məni ki, əsirlikdən bizi azad eləyəməzsən, ged Peyğəmbər balalarına məzər alın, yaylıq alın, hicab al gətir. Qaçdım bazara, dedim, eviz yıxılsın, gələn Peyğəmbər balalarıdır, məzər aldır, gətirdiyi payladır. Yol gəlir, aç, susuz, yemək istəmir, su istəmir, məzər istəyir. İmam-ı Zeynil Abidin ağa buyurur, xanım Zeynəbdən sonra xanım Zeynəb haqqında danışır İmam-ı Səccad ağa buyurur. Kanət əmməti Zeynəb, tusəlli sələtəllil,
قائما وقد تصلي جالسا من سخة العطش والجوع Bibim Zeynep sirlik vaxtında gecə namazın ayaq üstə qılardı. Bəzən aclığın, susuzluğun təsirindən bibim ayaq üstə dayana bilməzdi gecə namazında, oturaq yerdə, amma gecə namazın qoymazdı qala. Abidə və alimə xanım Zeynep salamın əleyhə. Gəldi xanım Zeynəbi əvvəlcə gətirdilər, əsirləri yığdı bir yerə xanım Zeynep salamın əleyhə. İndi Kərbəladan ayrılır, da varid olmuşum, üzr istəyirəm, görsəm də o xanım Zeynəbdən iki cümlə artır deyim sizə. Məqtəldə yazırlar, Allah rəhmət eləsin Seyyid ibn-i Tağusu, deyir xanım Zeynəb indi Kərbəladan yığıblar, Şam-ı Qəribanda yığdılar bir yerə, indi səhər aparırlar əsir. Deyir xanım, İmam-ı Səccada da buyurdu, bibi, əvvəl sən dəviyə savar ol. Xanım buyurdu, qardaşım balası, sən halsızsan, qoy mən sənə kömək edeyim. Bibi bala bir-birinə deyirlər, sən savar ol, o deyir, sən savar ol. Birdən xanım döndü Kərbəlaya İmam Hüseyin yıxılan yerə. Qardaş Hüseyin, bacın Zeynəb canova qurban. Elə ki Zeynəb dəviyə savar olmaq istəyərdi, göndərərdin əbəl fəzlimi, dizin əyərdi əyəqimin altında, əyəqimi qoyub əbəl fəzlin dizi üstdən dəviyə savar olardım. Qardaş Zeynəbim dəviyə savar, hardadır əbəl fəzlin göndərəsən Hüseyin? Buyurur, indi xanım Zeynəb getdi Şamın xarabələrində nələr oldu? Rüqəyyəni qoydu orada gəldi, indi qayıdır Kərbəlaya xanım Zeynəb. Axırıncı cümləni deyib təhvil verirəm mən bəri. İndi xanım qayıdır Kərbəlaya, Kərbəlaya gedəndə xanım Zeynəb kimi zəbbar olasın. Xanım Zeynəb gəlir Kərbəlaya, üzr istəyirəm, Kufiyə gəldi. O Kufədəki xütbəsini oxuyum, keçim Kərbəlada qurtarım sözünü. Xanım daxil oldu Kufədə Ümeydullah ibn Ziyadın məclisinə. Deyir, köhnə libaslarındandır xanım, keçdi. Bir küncdə əyləşdi, bütün xanımlar xanımın ətrafına toplaşdı. Übeydullah ibn Ziyad dedi, kimdir o qadın? Bütün xanımlar onun başına toplaşır. Xanım özü cavab vermədi məlumunu. Dedilər, o əli qızı Səyyidə Zeynəb. Dedi, hə, Allaha çox şükür ki, sənin qardaşı öldürdü və əmir-i müminin Yezidə qələbə verdi, qalibiyyət verdi. Xanım Zeynəb salamullah əleyhə qalxdı Ubeydullah ibn Ziyadın cavabını verməyə and olsun Allaha ki, onu Allah yox, siz öldürdünüz. Öz əməlinizin üstün öpmək istəyirsiniz. İndi ərz edirəm, xanım Kufiyə daxil olanda Kufəlilər gördülər Zeynəbi, o saraya daxil olmuş, qoy xanım Zeynəbin bu sözlərini. Çoxdur söz, ona görə tələsdən bir cümlə, faydalı cümlə deyəm sizə. Kufəlilər Kərbəlaya gedirlər, bu xanım Zeynəb Kərbəlada nə görür, bunu görək, Allah bizə bunu nəsib edəsin. Zeynəb Kərbəladan gəlirsən, ağlaşdılar Kufə. Xanım Zeynəb salamun aleyhə, indi nə dedi Kufəlilərə, deyəcəm. Xanım buyurur, mağarayı güldə cəmini. Kufəlilər, Kərbəlada gözəllikdən başqa bir şey görməmişim. Xütbə belə. Ey Kufə cəmatı! Ey hiyləgər və xain insanlar, sizi görüm heç vaxt gözünüzdən yaş əskilməsin. Siz o qadına bənzəyirsiniz ki, bütün əlindəkiləri əyilir, sonra da bütün əyildiklərini söküb tökür. Qadın ipi əyilir, sonra öz əyildiyini söküb tökür. Bu qadına bənzəyirsiniz. Sizin nə əhdinizin bir dəyəri var, nə də andınızın bir etibarı var. Çünki 12.000 məktub gəlmişdi Kufədən İmam Hüseyni dəvət edəmişdilər. Sizin öyünmək, kənizlər kimi yaltaqlanmaq, boş-boşuna danışmaqdan başqa nəyiniz var? Siz peynlikdə bitmiş bitkilərə və qəbirə vurulmuş ziynət əşyalarına bənzəyirsiniz. Ahirətiniz üçün nə pis tədarük hazırladınız. Allah qəzəbi və cəhənnəm əzabı ağlayırsınız, amma xanım Zeynəb ağlamır.
İndi ağlayırsınız, bəli ağlayın. Allah'a and olsun ki siz ağlamağa layıksınız. Çok ağlayın, az gülün. Çünkü imamımıza əhdinə vəfa eləmirsiniz. Sizin ağlamağa gününüzdür, gülməli yox. Bu cür alçaqlıq kazandığınız halda nəyə görə ağlayamayasınız? Elə bir alçaqlıq ki onu heç bir suyla ile yumaq olmaz. Peygamber balasını ve cennet cavanlarının ağasını öldürmekten böyük ne alçaklık olabilir? Elə bir şəxs ki sizin yolunuzun çırağı, dağ gününüzün köməkçisiydi. Öz çırağını söndürdünüz İmam Hüseyni öldürmekten. Onun xəcalətli başlarınızı aşağı salın, ölün. Xəcalətli başlarınızı aşağı salın. Keçmişinizi bütünlüğüyle bir dəfəyə itirdiniz. Gələcəyiniz üstünü heç də qazanmadınız. Bundan sonra gələk alçaqlıq içərisində yaşayasınız. Çünki Allahın qəzəbinə düçar oldunuz. Elə bir iş gördünüz ki, az qaldı göy yerə tökülsün. Yer yarılsın, dağlar parça-parça olsun. Bilirsiniz nə qan döktünüz, kimin qanını döktünüz? Açıq-açığına küçə bazara çıxardığınız bu qız gəlinlərin kim olduğunu bilirsiniz. Peyğəmbərin ziyarını parçaladığınızı anlayırsınız. Nə pis və axmaq iş tutdunuz. Elə pis iş gördünüz ki, onun pisliyi bütün dünyanı doldurur. Göydən qan damcılarının damlasına təəccüb edirsiniz. Ancaq bunu bilin ki, qiyamət əzabının rüsvayçılığı daha da acınacaqlı olacaq. Bu xütbəni buradan oxuyuram İmam Hüseyni hələ də qəbul edəməyənlərə. Ancaq bunu bilin ki, qiyamət əzabının rüsvayçılığı daha da acınacaqlı olacaq. Əgər Allah gördüyünüz günaha görə İndi sizi cəzalandırmırsa, bundan sevinməyin. Ey İmam Hüseynə, ağ olanlar, sevinməyin ki, indi cəzanız gəlmir. Allah günahın cəzasını elə o saat vermir. Sevinməyin buna. Ancaq məzlumların da qanını cəzasız qoyun. Ey Suriyada, ey İraqda, baş kəsənlər, körpə başı kəsənlər, qadın başı kəsənlər, qoca başı kəsənlər. Elə bilməyin ki, məzlumun qanı yerdə qalacaq. Ey Mosul'da bir gecede 1700 insan öldüren Şialiğine göre onların kanı yerde kalmayacak. Allah her şeyin hesabını çekecek. O tutup yanan kalpten gelen ve Allah'a olan imandan kuvve alan bu güzel ifadeli sözler mecliste olanların hamının kalbini değiştirdi. Hanım Zeynep küfeni sanki edeblendirdi. Hak etti Hanım Zeynep bu sözleriyle, onun çıkışlarıyla eser koydu. İmam Hüseyin'in qiyamını davam elətdirir. Sabah oxuyaram Kufə sarayındakı xütbəsini. Biz gərək bu marifimizə sahib çıxaq. Bu sinə vurmaqlar, bu Hüseyin Hüseyin deməklər əskərin bir təpik döyməyi kimi əsas məsələyə hazırlıqdır. Əskər əsas əskərin vəzifəsini öyrənmək üçün əvvəlcə təpik döyülmüz anımsam öyrənir. Bizim Hüseyin Hüseyin deyib sinə vurmaqımız bu nizam intizamda bir şuardır. Hələ məqsəd o deyil. Məqsəd odur ki, bu qəlblərimizi oyadar, bu marifə sahib olar. İnşallah bu məhərrəm bizim İmam Hüseyn marifini öyrənməyimizə bir vasitə olacaq. Xanım Zeynəb indi Kərbəlaya gəlir. Axirinci sözü. Xanım gəlir Kərbəlaya. Şamdan gəlir. Nəman İbn-i Bəşir gətirir ki, əsrlər karına. Deyir, hələ bilmirəm. Bəşir deyir, bilmirəm hələ Kərbəladır, çöldür, indiki kimi şəhər deyil. Deyir, xanım buyurdu, Bəşir, saxla karıvan, saxla karıvan. Dedim, xanım, niyə? Dedi, elə bir Kərbəlaya çatmışıq axı. Allah bizi belə imanın sevənlərdən qərar versin. Elə bir Kərbəlaya çatmışıq axı. Nədən bilirsən, xanım? Dedi, burnuma Hüseynimin ətri gəlmiş. Burnuma Əbbasimin, Əkbərimin, Qasimin, Əsqərin ətri gəlir. Aşiq belə olur. Bəşir deyir, dedim, xanım icazə verin, baxım, sürdüm atı təllin üstünə. Gördüm Allah, bir yer göründü, İmam Hüseynin qəbri görünür. Üstündə Cabir ibn Əbdullah Ənsari və Ətiyyə oturublar, ağlaşırlar. Dedim, xanım, çatmışıq Kərbəlaya. Xanım buyurdu, kimdir qardaşımın qəbri üstündə? Dedilər, Cabir ibn Əbdullah Ənsaridir. Dedi, gedin mən bu babamın vəfalı səhabəsinə deyin, səlam göndərin, Zeynəb oradan uzaqlaşsın.
Biz Hüseyin'i ağlayamamış, Zeynep gelir kardeşini ağlamalı. Namahrem yanımda ağlayabilmez Zeynep. Değil esirler kaçtılar, döküldüler kabrin üstüne. Ama Zeynep ayağı üstü gelebilmedi. Kabre yedi gecem kalanda dizlerim koydu yere uşak gibi mehledi. Karım niye ayağı üstü gider misin? Geldi yüzün koydu kardeşinin kabrine. Hüseyin bilirsen ayağı üstü niye gelmedin kardeş? Ahı gecem de balaları bana emanet edemiştim. Hüseyin hamısını getirmişem birinin bahresinde kecalet diye. Hüseyin Rügeyye'yi getirebilmedim, kaldı şahımın herabesinde. Kardeş ona göre senin yanında hecalet diyem. Aman dolacağım la, koymayacağım Rügeyye'yi orada tek kala. Balalar ümmediği diye çatkınım, özüm gideceğim balamın yanına. Değil biraz, İmam Seccadaka buyurur, İmam Han al-Bibim. Atam Hüseyin'in kabrinden kalktı dedi, oğul Seccad. İndi Emun Ebelfaz'ın kabrini göster bana, ağırdadır. Değil tuttu İmam Bibisi'nin kolundan Bibi Cece'yi nehri elgeme. Getirdi bir kabir gösterdi hanıma, budur Emun Ebelfaz'ın kabri. Hanım bir baktı kabre, bir baktı imama yakın gitmedi. Bir baktı kabre, bir baktı imama yakın gitmedi. Kardeşimin balası olmaya hemen günü özünde olmayıp sen emin kabrin düz nişan verebilmişsin. Bibi neden dedi? Ahı benim bak kardeşimin uca boyu uzun kollar var dedi. Bu kabir balacadı. Abbas'ın kabrine benzemez. Bibi çok biçilen çok çiçiler. Andol Allah'a emimi kör belada. Ebanın arasına yıldım dehlil edin. Emime Esselamu aleyke ya Ebu Abdi. Gel neş gelim
Kerbela'ya cebende gördüm yavaş yavaş kollar kollar.
baba. Kerabede atından öldü. Zeynep diye cezanın alemi gördü. Zeynep diye cezanın alemi gördü. Hanımlar, kadınlar duruyor okşayanlar bak. Onlar mı okşamalarlar bak böyle. Neden elenmesen cibinden elin babası ölüm. Cibinden elin süte vermiş yaşında babası ölüm. Ona lay lay değil o şey. Zeynep diye cezanın alemi gördü. Rügeyyen yukudan uyandı.
oxuyayım. Üzüm daha içtim. Hanımı gelip ahir dakikalarda. Ama siz azla buradayım. Yollar yorgunu Zeynep'in sesini öpsez benim. Benim okşama da yok. Ela benim çiğne. Karabeli. Allah ne bir daha. Karanlık oldu. Ben Şam'ın herif anı oldu. Ama siz azla. Ela Zeynep elazına dur. Gelen yok şeyim var. Tuhan'ın Zeynep okşayanda yanımda bir çaz olmadı ki. Yeah.
İrtaife